Hətta Əllamə Təbətəbayı məşğələ kimi bir şey təklif eləyir ki, bununla məşğul olun zehninizin təmərküzləşməsi üçün, fokuslanması üçün, bir yerə cəm olması üçün. Dedilər, Hindistandan bir Murtaz gəlib, Murtaz o qeyri-adi işlər görənlər. Var da belə adamlar var, məsələn, indi mən görməmişəm, bilmirəm, deyirlər, olub belə baxır qatarı saxlayır, nəm, neyinir, bilmirəm nə dərəcədə, amma hər bir halda qeyri-adi işlər görənlərdən var. Deyir, biri gəlibmiş, Təbrizə mi, ya hara, ya elə quma gəlibmiş, bu belə qeyri-adi işlər görənlər, biz birinə baxırmış, adam qalxırmış, nəm, neyinirmiş. Əllamə Təbətəbayə dedilər, belə bir adam gəlib, deyir, mənim işim gücüm var, mən belə adama vaxt ayırım filan, dedilər, deyir, mən necə razı saldılar. Deyir, gəldi, oturdu, salam verdi, o da nəsə yazır Əllamə, nəsə yazır. Bu da deyir, baxır ona, baxır, deyir, Əllamə yaza-yaza hərdən dur, bir dən ona baxır, təzdən yazır. Deyir, hər dəfə ona baxanda, Əllamə ona baxanda, deyir, bu ah çəkir ki, mənim bütün planımı belə elədi filan. Mən deyir, bütün gücümü səfərbər eləyirəm, bunu yayındırım, zəiflədib eləyir də hər şey. Zəif, əvvəl fikrinə hakim olur, sonra eləyir. Deyir, bu bir dənə baxışı ilə məni xarab eləyir hər şey. Yəni, bu güclü şəxsiyyəti şeytan da belədir, şeytanın da təsiri belədir. Görəndə ki, sən zəifsiliyirsən, fikrin uçdu, deyir, gəl, fikri ovlaya bilir. Fikri və hakimsənsə nüfuz eləyə bilmir. Fikri qalaya alasan, ilk növbədə fikri, sonra əməllərə fikir vasitəsilə nüfuz eləyir də şeytan, mexanizm belədir. Əllamə bizə öyrədir, Əllamə Təbətəbayı. Özü də çox həddindən artıq qüdrətli bir adam olub, həddindən artıq. Hətta narkozsuz əməliyyat da olunub, gözünü qırpmayıb. Neçə dəqiqə göz əməliyyatı olub, neçə dəqiqə gözünü qırpmayıb, həkimlər deyib, bu mümkün deyil. Yəni, o qədər özünə hakimdir. Deyib, məsələn, girin bir otağa, gözünüzü yumun, sakit bir yer olsun. Məsələn, o indi belə deyir, Allahın bir adının, elə bil, məsələn, Rəhman sözünü təsəvvür eləyin və təmərküzləşin. Müxtəlif xəyallar gələcək, mana olacaq, deyir, hər gün bu məşğələni eləyin, bir dəqiqə, beş dəqiqə, on dəqiqə, yavaş-yavaş görürsən ki, gələn xəyalların sayı azalacaq, yavaş-yavaş azalacaq. Ayətullah Behçətdən soruşdular, necə eləyə fikrimiz cəmə olsun, dedi ki, namazda. Dedi ki, gedəndə qaytarın, heç olmasın. Allah rəhmət eləsin atasını o adamın ki, 50 dəfə fikri namazda gedir, məsələn, qaytarır. Çünki çoxumuz, onu da eləmirik, çoxumuz hasan qıldıq, qutardıq, fikrimiz ümumiyyətlə haradaydı bilmirik axı. Bu özü bir hünərdir ki, fikir getsin qaytarasan, getsin qaytarasan. Bunlar hamısı zehni məşğələlərdir. Və fikir insanın halını müəyyən eləyir, bilirsiniz? İnsanın mənəvi durumunu təyin eləyir. Qəlbin vəziyyəti fikrə bağlıdır. Məsələn, insan şaddır görürsən. Nədəndir o şad? Şaddığı nədəndir? Şaddığı bundandır ki, bir şeylərə fikir verdi ki, ona sevinc bəxş elədi. Məsələn, adam var, nəyim var, həmişə ona fikirləşir, onu düşünür. Falan şeyim var, falan şeyim var. Ona görə şaddır. Şükür düşüncənin nəticəsidir. Biz hər şey aparmışıq göylərə, biliriz mücərrəd, şükür, səbir, bunlar yerlə əlaqəli məfhumlar deyil bizim üçün, amma bu səhvdir. Şükürün konkret mexanizmi var, praktiki mexanizmi var. Şükür fikirdən yaranır. Fikir nədir? Mənim nələrim var, nəyə malikəm? Bundan sevinir. Adam da var, nəyim yoxdur, bütün günü zarayır. Həyat belədir, həyat elədir. Haçan salam versən, giləylənir. Adam da var, baxırsan, şad haldadır. Nəyin nəticəsidir? Fikir neymətə yönələndə şad eləyir insanı. Fikir məhrumiyyətə yönələndə qəmgin eləyir insanı. İmam Həsən Əl-İslamdır ki, kim sevincli halda münacat eləsən, mən zaminəm, Allah duasını qəbul eləyəcək. Sevincli hal nədir? Yəni, razılıq halında. Fikri buna yönələb ki, mənim filan-filan şeylərim var. Biz elə bilirik ki, ancaq və ancaq bədbəxt adamların Allahı da Allah. Belə bir hədis var ki, ayn dəmün kəsirəti qulubihim, Allah deyil, sınıq qəlblərin yanındadır. Bunu bir alim gözəl şərh eləmişdi, çox xoşuma gəlmişdi mənim. Deyir ki, Allah qəmli qəlblərdən çıxan duanı tez qəbul edir. Bəzi elə bilir ki, adam gərək qəmli olsun ki, Allah duasını qəbul eləsin. Deyir, yox, Allah şadlığı o qədər sevir ki, bir an qəm sənin ürəyəvə gələn kimi, Allah tez hacəti verir ki, o qəm halında ilişib qalmayasan. Onun üçün şadlığı, onun üçün deyir, qəmlilərin yanında. Sonra misal çəkir, deyir, məsələn, bir uşaq narahatdır, məsələn, əlini kəsib,
qəmlidir. Anası götürür onun əlini sarıyır ki, ağırmasın ki, bu haldan tez çıxsın, daha tez nəvaziş eləyir ona. Bunun mənası bu deyil ki, ananın xoşu gəlir uşağının əli kəsilsin. Daha çox nəvaziş eləyir ki, bu ağrı keçsin ki, uşaq aram olsun. Qəmliləri də daha çox tez nəvaziş eləyir Allah ki, onu təbii sevinç halına, şadlıq halına qaytarsın. Yoxsa bu din bədbəxtlərin dini deyil. Münacat halında deyirəm, deyir gülür hərəmə girən kimi problemlərini qabardır. Elə bilir, imamların xoşu gəlir ki, bədbəxt biçarələr, uğursuzlar gəlsin orada, zarısın, onlar da yox. Sən şad halda daxil ol. Şadlıq nəyədən qaynaqlanır? Şadlıq düşüncədən, fikirdən qaynaqlanır. Allahın qudrətli adamlardan xoşu gəlir deyəndə deyə bilərlər ki, bəs Allah deyir ki, mənim qarşımda zəlil ol, zəif ol, irham abdəkə zəlil, irham abdəkə zəif. Bəs dualarda olan zəlil, zəif bəndəyə rəhm elə. Bu nə deməkdir? Bunun mənası sadədir. Budur ki, insan Allah qarşısında zəlilliyini, zəifliyini etiraf elədiyi qədər qudrətlidir. Nə qədər başa düşür ki, insanın qudrət mənbəyi Allahdır. İnsan Allahla bütövləşməsi üçün təkəbbürdən azad olmalıdır. Elə ki, deyir, mən sənin qarşında zəifəm, təkəbbürü zəiflədir, onda qudrəti başlayır, o enerjini Allahdan almağa olur məcazi mənada deyə Allahın bir hissəsi, elə bir Allahın bir qudrətinin təzahürünə çevrilir. Allahın xoşu gəlir, qudrətli adam onun qapısına getsin, desin, irham abdəkə zəif. Ələl-əssalam gedir, deyir, ilahi zəif bəndəvə rəhm elə, Allahın bundan xoşu. Yoxsa aziz gedir, ilahi zəif bəndəvə rəhm elə, deyir ki, bu zəifin, acizin bu sözünün o qədər də dəyəri yoxdur. Ələl-əssalamın səhabələrindən biri, sözümü yavaş-yavaş bitirəcəm indi 5 dəqiqə, eşitmişsiniz onu. Həzrət Əlinin özündən soruşdular, əvvəla bunu deyim ki, düşmənə necə qalib olursan? Həzrət Əli deyəndə nə təsəvvür üzə gəlir? Elə bir uca boylu bir pəhləvandır, xeyr. Orta boylu bir adi görkəmli adam olub, yəni fiziki göstəriciləri. Soruşdular ki, bəs bu qeyri-adi şücayəti necə göstərə bilirsən? Deyir ki, heybətimlə qalib gəlirəm. Heybət bilirsiniz nədir? Mənəvi güc, mənəvi qüdrət. Deyir, meydana girəndə heybətimə məğlub olurlar. O heybətini nədən alır? O heybətini gecə səcdələrindən alır. Muaviyə dediyə mənə Əlidən danış səhabəsinə. Dedi, mənə üzürlü say. Dedi, yox, fürsətdir mənə Əlidən danış. Əlini vəsf elə mənim üçün. Bu da vəsf eləməyə başladı və ondan sonra deyir, gəldi ibadətinə çatdı. Dedi ki, onu mən gecə idi, hamı yatmışdı. Mən onu gördüm, bilmirəm, Nəxlistanda, Xurmalıqda, ibadət mehrabında. Gördüm, deyir, əlini tutub mübarək saqqalından, deyir ki, ilahi, əlim boşdur. Ah, min qilləti zad və tuli təriq. Dedi, yol uzundur, amma yol ehtiyatım azdır. Deyir, acizliyini etiraf eləyib, elə ağlayırdı, ilan vuran adam kimi dincliyi yox idi. Allah qarşısında acizliyini etiraf elədiyicə insan güclənir və güclü olduqda qüdrətli adam gedir Allahın qarşısında özünü qoyur, deyir, mən zəifəm, Allahın bundan xoşu gəlir ki, bu nə qədər gücü var, amma mənim müqabilimdə özünü zəif sayır. Yoxsa acizin gedib deməyi ki, aciz bəndə və rəhməli o qədər hünər deyil. İrham əbdəkəl fəqir deyir, ilahi fəqir bəndə və rəhməli. Baxasın, cibimdə 1000 dollar pul var, mən fəqir deyiləm axı. Necə gedim deyim. Allahın xoşuna gələn budur ki, 100 min dolların ola gedib deyəsən ki, ilahi, irham əbdəkəl fəqir, mən fəqirəm, ehtiyaclıyam, mən zatən sənə ehtiyaclıyam, zatən sənin fəqirinəm. Fəqirlik və zənginlik, güc və qüdrət zahirlə deyil, qüdrəti gücü səndən alıram.